İsrail hərbi hava qüvvələrinin Livanın paytaxtı Beyruta avia hücumu nəticəsində Hizbullah silahlı qruplaşmasının önəmli simalarından olan Fuad Şükürün öldürüldüyü iddia edilib. Lakin Hizbullah bu iddianı rədd edərək Şükürün yalnız yaralı və sağ olduğunu açıqlayıb. Bəyanatda bildirilib ki, bu Təl-Əvivin növbəti uğursuz hücumudur. İsrailin müdafiə naziri Yoav Qalant isə Hizbullah silahlı qruplaşmasının komandirlərindən biri sayılan Fuad Şükürün öldürüldüyünü təsdiq edib. O, öz sosial şəbəkə hesabındakı paylaşımında hadisəni belə şərh edib. İsrail silahlı qüvvələri Hizbullahın ən yüksək səviyyəli hərbi komandirini məhv etmək üçün dəqiq və peşəkar əməliyyat icra etdi. Fuad Şükürün əlində çoxlu İsrailinin qanı var. Bu gecə xalqımızın qanının bizim üçün nə qədər dəyərli olduğunu sübut etdik. Mən bu peşəkar əməliyyata görə Saxala, hərbi hava qüvvələrimizə və baş qərargah rəisinə dərin minnətdarlığımı bildirmək istəyirəm. Sizin imkanlarınız təkcə təhlükəsizliyimizi təmin etmir, həm də bizə böyük qürur yaşadır. Xatırladaq ki, İsrail silahlı qüvvələrinin Beyruta hücumu nəticəsində 3 mülki şəxs həlak olub, azı 69 nəfər yaralanıb.